qalanın üstünə kimlər gəlməyib? Şahənşahın qoşunları hücum eləyib. Çar generalları topa tutub. Hələ mən o görbəcör olmuş Andraniki demirəm. Bu qədər top tüfəngin qabağında bu qala neçə yüzül şir kimi dayanıb durub. Bir düşmən ona bata bilmir. Amma Sovet hökuməti gələndən sonra özümüz başladıq bu qalanı daş-daş söküb aparmağa. Знаешь, я даже не думала, что здесь когда-нибудь кино будут снимать. Hazırlaşın, axırıncı məşq gedir. Ana! Ana, o paraşütdən düyürdən düşən! Bizdə mənim oğlum olur. Bunu qat kino. Qolumu qıraq. Kandala! Aa! Uraq ödüd! Çak! Çabar! O tərəfdən sizin kəndin üstünə iri hərbi qüvvələr yaxınlaşır. Bəlkə siz canınızı qurtarmaq istəmirsiniz. Bəlkə o yalancı qəbirləri doğruçuya çevirmək istəyirsiniz.